Mən Carçev Teyyub Nüsrəddin oğlu, Qazax rayon Çarlı kəndində dünyaya gəlmişəm, böyümüşəm. Orta məktəbi orada bitirdikdən sonra Dövlət Tibb Universitetinə birinci bölümün profilaktika fakültəsinə qəbul oldum. 1995-ci ildə 2001-ci ildə qırmızı diplomla fakültəni bitirdim və həmin ildə dövlətimizin çağırışından həqiqi hərbi xidmətə getdim və bir il, 8 ay hərbi xidmətdə oldum və orada da tibb xidmət baş leytenantı kimi ehtiyata təxris olundum. Ondan sonra bir müddət, iki, üç il müddətində Bakı şəhərində Mərkəzi Klinik Xəstəxanada damar cərrahiyyəsi şöbəsində çalışdım, həkim kimi. Ondan sonra da öz elimə, öz vətənimə xidmət eləmək hissi daha üstün gəldi məndə və qayıtdım, gəldim. Bakıstafa rayon Mərkəzi Xəstəxanasına işə canım, o vaxtdan buraya kimi rayon Mərkəzi Xəstəxanasının cərrahiyyə şöbəsinin cərrahiyyəm, həkimiyəm və öz xalqıma, öz elimə, öz olmaq xidmət göstərdim. Vətən müharibəsinin ilk vaxtlarında, ilk günlərində, hansı ki, Ali Başkomandanımız fərman imzaladı, qismən səfərbərlik haqqında, hansı ki, hərbi vəzifələrin hərbi xidmətə çağırılması və həmin vaxtda mən də bir həkim kimi hərbi komissarlıq tərəfindən dəvət olundum komissarlığa və mənə dedilər ki, həkim, bilirsiniz, vəziyyət çətindir, kömək lazımdır balalarımıza, əsgərlərimizə. Əmniyyətlə, canla, başla, bu bizim hərbimizin vəzifə borcuydu və mən də hazır oldum getməyə. Təbii ki, bir həyəcan yarandı içimizdə, çünki bir müharibə görmədiyimiz bir şey bu yaşa kimi. Və ilkin olaraq elə gəldi ki, mən cərrahım gedəcəm, hospitalların birində fəaliyyət göstərəcəm, cərrah fəaliyyətimi, amma sonra gördüm, yox, mən hərbi hissələrin birinə təyin olundum. Yeni yaranmış bir hərbi hissə, yeni bir korpus, hansı ki, döyüş tapşırıqlarını icra edəcək bir korpus ki, təlimlər keçirdi. Mən o korpusun məntəqəsinə həkim təyin olundum. Orada məndən başqa ümumi bir qadamızda bizim bir 10-11 həkim var idi, xidmət rəislərindən bir yerdə. Və biz ilk döyüş tapşırığına bildik ki, bizim döyüş tapşırığımız çox ciddi bir məsələ olacaq. Çünki mən orada təlimlərin keçişinə baxırdım, təlimlərdə bizim zabitlərimiz, xüsusi təcrübəli zabitlər dəvət olunmuşdular bizim təlimlərə və onların əskərlərlə davranışına, təlimlərdən baxırdım ki, yəni çox ciddi bir təlimlər gedir və orada da biz hiss edirdik ki, bizim briqadanın, bizim korpusun qabağında çox ciddi bir məsələlər duracaq öndəki dövrlərdə. Və elə də oldu, bir vaxtı bizə artıq döyüş tapşırığının hazır olduğu bildirildi. Briqadamız çıxdı ön xəttə, ilk döyüş xəttlərimiz Füzuli rayonundan başladı. Füzuli rayon ərazisində bir müddət dislokasiya yeri kimi 2-3 gün orada biz dayandıq. Həmin yerdə isə, həmin ərəfədə Xocavəndin 3 dəfə istiqamət deyilən yerdə bizim orada hərbi hissələr, bir neçə hərbi hissə orada çox amansız döyüşlər aparırdı. Hansı döyüşlərdə biz həkimlər kimi ora köməyə getdik. Bizim ilk həkimlik fəaliyyətimiz, əsgərlərimizə, yaralarımıza ilk fəaliyyətimiz Xocavənd rayon arasında oldu. Orada yaralarımıza ilk yardım və ilk yardım olmuş yaralarımızın təxliyə məsələlərlə məşğul olduq. Bizim vəzifə borcumuz oydu. Yerində yardım. Döyüş meydanından çıxarılmış yaralıya yardım. Və bu yardımda bizə elə yadıma düşdü bu ərəfədə də. Xüsusilə biz, mən təbibə minnətdarlığımı bildirmək istəyirəm təbib cəmiyyətinə. Çünki onların bizim evakuasiya xidmətində göstərdikləri yardım çox əvəz olunmaz idi. Elə Şuşada olub yaralarımızı daşıyanda da təbib Tağlar kəndində, Tuğ kəndində onlar hətta profilaktoriyanın içərisində belə məntəqələr qurmuşdular ki, biz yaraları gətirib oraya çıxardanda ilkin bir xırda bir cərrahi müdaxilə orada icra eləmək mümkün olsun. Yəni xəstələrə orada yardım edib, ondan sonra biz onlara verirdik və biz təzədən döyüş bölgəsinə, döyüş xəttinə qayıdırdıq. Sonra isə bizə komanda gəldi ki, artıq bizə briqadanın qarşısında daha ciddi bir məsələ qoyulubdur. Bildiyimiz kimi Şuşamızı, hansı ki bizim Qarabağımızın qəlbi sayılan, ürəyi sayılan, döyünərək sayılan Şuşamız azad olunmalıydı, təbii ki, düşmənin tapdaq altında neçə vaxtlar və biz Şuşa istiqamətində bizim bir hərbi hissə hərəkətə keçdi. O, yəqin bütün döyüşdə olan hərbiçilər bilirlər, bir yol var idi ora həmin vaxtı, o meşənin içindən keçən yol. O yol çox dar, çox evakuasiya üçün o qədər də əlverişli olmayan bir yol idi, amma məcbur idi, müharibə şəraiti idi, yəni ki, orada konfor gözləmək yeri idi. Yəni biz yaxınlaşdıq, getdik, ilk məskunlaşdıq Daşaltı kəndində və bizim iki taburumuz, birinci və ikinci taburumuz ilk döyüş əməliyyatlarını həmin ərazidə Xan kəndi istiqamətində və Laçın dəhlizi istiqamətində İzrailə keçdilər. Bizim şəhidlərimiz oldu hərbi hissədən. Bizim tək bizim hərbi hissəmizdə şəhid verdi. 100-dən çox yaralımız oldu. Hətta bizim özümüzün, indi mən çox istəyirəm, məsələn, Aksafa rayon bir nömrə, bir sayı orta məktəbinin
müəllimi Elvin İmaməliyev burada bizim birinci taburdaydı, tez-tez bizimlə münasibətdə olardı, gələr, danışardı. Yəni bir dərdləşərdik, müharibə tezliklə bitsin. Hamımızın arzumuz uydu, anaların gözü yolda, balalarımızın gözü yolda. Amma mən təəssüf eləyirəm, mən gəldim, o yox. O yox, o da qismət, yəni biraz duygulandım. Çünki mən ona dedim, Elvin, biraz ağrıyırdı arada. Dedi ki, şeydi, bu qaymalitim var. Dedim, səni göndərim hospitalda, biraz müalicə al. Son çoğlarına baxdı, xəstə adamlar, biz təbii ki, seçirdik, göndərdik hospitala, getdi də, amma qalmadı orada. Bir də gördüm, gəlib, qayıdıb gəlib ki, Elvin, niyə qalmadın? Bura deyə daha yaxşıdır, hərbisə daha yaxşıdır, öyrəşmişəm üzüm gözüm. Və ilk döyüşündə də şəhid oldu. Allah ona gəni-gəni rəhmət eləsin. Yəni ki, elə olanlarımız çox idi. O döyüş səhnələrindən mən orada o bizim gənclərimizin, ordumuzun və Azərbaycan xalqının şücaətli olanlarını gördüksə, inan ki, yaşsa məndən aşağı olmalarına baxmayaraq, onlardan bir tərbiyəvi zövq alırdıq. Nə əzmkar oğlanlarımız vardı, nə döyüşdə belə zövq alan oğlu və torpaq üçün döyüşən oğlanlarımız vardı. Bir əsgər yadından heç çıxmır. Rəzayev Cədəbək hərbi komissarlığından çağırılmışdı, əlini mərmi aparmışdı, mən buna aparası oldum. Arxa tərəfə dayan, bunu təhvil verməliyəm, təbii o meşələri təzdən keçməliyəm. 8 saatlıq yoldur. Mən bunu aparıram, yolda haradasa 2-3 saat yol gəlmişdik, sistem yolunda narkotik vururuq, əlim biri itibdə tam amputasiyadır. Bunu təzqiqə nəzarət edirəm, ağır kətçi vuram, gəldik yolda meşənin içərisində kolonumuz, baxdıq ki, bir kolon baxıb, orada keçmək artıq mümkün deyil. Mən tək deyiləm orada, eyni zamanda mənim gizir gedir məndən, bir də sürücümüz gedir təbii ki. Gizir məndən gənc idi, o dedi, həkim, mən gedib qabağa qaçıb baxacam, görəm öndəki maşın kimin maşınıdır. O iş çıxsa, biz xəstəmizi belimizdə də olsa, kürəyimizdə də olsa keçirək o maşına. Bu vaxtı həmin o Rızayev mənim əlindən tutdu ki, həkim, mənim taleyim budur. Mən qədərinə razıyam, haqqımı sizə halal eləyirəm. Məni burada qoyun, qayıdın geriyə. Orada kimlərinizə çox ehtiyacı var sizlərə. Belə şücaətdə olanları gördüm. Mən onu qucaqladım, dedim sən nə danışırsan. Biz, dövlətimiz heç bir yaralını heç bir yerdə tək buraxmayacaq və axıra kimi də onun sağlığına məşğul olacaq. Bir yaralıya bir həkim olacaq, eləyəcək qardaş. Biz onu axırda məcbur olduq, yarı belimizdə, yarı qolundan tutaraq kolonun ön tərəfinə keçirdik. Orada da bir qismət idi, xüsusi təyinatlıların sanitar maşını qabaqdaydı, batmaş yerdən ön tərəfdə. Sağ olsunlar, onlar bizə kömək elədilər və xəstəmizi sağ salamat hospital çağırmasına kömək elədilər. Bir yaxşı da bir hadisə də yadıma düşür. Pərviz adında oğlan var, idi əskərimiz, o da birinci taburuydu, sonra yaralandı. Şükür o qazi oldu, amma onun da bir hissəni danışmaq istəyirəm sizə. Onun bir qardaşı aprel döyüşlərində şəhid olmuşdu. Hər gün də o da mənim yanıma gəlirdi, mən yeni demirəm, onlardan biz tərbiyəvi zövq alırdıq elə şoxlardan söhbət eləməklə. Dedi, anam məni göndərəndə mənim alımdan öptü, dedi ki, Pərviz, dedi, qardaşının qisasını almamış, 3-4 erməni öldürməmiş, bura qayıtma. Yəni, belə oğullar, doğan analarla nətər qurur duymayasan, belə oğullarla nətər qurur duymayasan. Yəni, biz də həkim kimi əlimizdən gələn orada xəstələrə yardım elədik, düzdür çətinliklərimiz çox oldu, evakuasiya şərtlərimiz çox çətin oldu, döyüş idi, müharibə idi, hər şey olardı, amma sonluq qurur verici və şərəfli oldu. Torpaqlarımız özümüzə qayıtdı və o torpaqları biz görəndə ən azından mən sevindim və qurur duydum ki, Şuşa kimi bir yerdə, Qubadlı kimi bir yerdə, Cəbrayıl kimi və Zəngilan kimi bir yerlərə bizim ayaqlarımız ilk dəydi. Və bu sahədə mən birinci növbədə bu qələbənin qazanılmasında təbii ki, Ali Baş Komandanımıza, Cənab İlham Əliyev prezidentimizə xüsusi təşəkkürümüzü bildirirəm və bundan başqa orada birinci növbədə qan tökən və o yollarda, o torpaqlarda şəhid olmuş qardaşlarımızın hamısının qarşısında baş əyirəm. Çünki onların qanı hesabına biz artıq rahat gəldik, öz işimizə döndük və qazilərimizə də Allahdan şəfa diləyirəm. Çünki onlar da ən azından canlarından yarı oldular. Onların da əməyi danılmazdı. Biz də ki, onlara az da olsa bir yeməkdə bir payımız oldu deyən biz də bir qururlandıq. Demək, elə olub ki, orada əsir düşmüş yaralılar da gəlir sizdə? Düşmən cəhbəsindən. Yox, düşmən cəhbəsindən bizə əsir düşən yaralı bizim hərbi hissədə biz görmədik onları, qardaş. Yəni, bizdə olmadı onlar. Amma digər hərbi hissələrdə olmuşdu və mən sizə deyim ki, yüksək səviyyədə öz yaralarımıza necə göstərir bizim həkimlərimizin ən böyük, elə də, necə deyim, yaxşı şücaəti oradaydı ki, bizim həkimlərimiz onlara da eyni formada yardımlar göstərirdilər. Onlara da yardımlar eyni formada. Düzdür, bizim hərbi hissədə olmadı. Mən ona təsadüf olaraq gəlmədim. Amma biz həkimlər bir-birimizə əlaqəli idik. Bizdə hərbi hissələr döyüşə ilə aparırdılar ki, məsələn, biz bir də görsən, digər hərbi hissələrin həkimlərlə bir yerdə qalırdıq. Məsələn, Daşaltı kəndində.
Digər hərbistən həkimlərdən bir yerdə yatırdıq, bir yerdə dururduq. Ayrı-ayrı hərbistəyik. Ona görə bilirdik də oradan da sonra. Məsələn, çox yaxşı suala gəldi və orada da bir şey nüans mənim diqqətimə qaçma qardaş. Hansı hərbistədən olmasına baxmayaraq, səhiyyə xidməti orada ilə qurulmuşdu ki, bu mənim hərbistəmdir, bu mənim yaralımdır, bu sənin yaralındır, bu sənin şəhidindir. Belə bir anlayış yox idi orada qardaş. Yəni ki, bir yaralı balamızı gördükmü, həmən ona yardım edeyim. Məsəl üçün, mən digər hərbistənin əskərini bilirdim ki, olan tim məntəqəsi bizi yerləşirdi Şuşa şəhərinin özündə, Şuşa qalasında. Məsələn, o yardım edirdi, o xəstəni mərmi partlamışdı, əlləri, ayaqlarını itirmişdi. Məsələn, şəxsən mən bir neçə elə xəstəni Şuşa qalasına qaldırmışam o döyüş bölgəsindən, hansı ki, digər hərbistənin nümayəndəsi. Orada fərqi yox idi. Azərbaycanlı balası, Azərbaycanlı oğlu torpaqlarımız üçün, azadlığı üçün gəlmiş və canından keçməyə hazır olan bir oğullar idi. Orada bizim üçün fərq eləmirdi. Təbii ki onların yəni ki onların cəsədləri onlar üçün anlamsız bir şey idi. 10 gündən 15 gündən qalardı. Biz şəhidlərimizə siz mən sizə bir söz deyim mi? Yəni ki yaralıların bəs bizə komandalar verilirdi bizim hərbi komandanlıq tərəfindən. Yəni biz şəhidlərimizin cəsədlərinin çıxarılmasına yaralılar qədər elə titiz yanaşırdıq yəni. Yəni bir şəhidimizin orada qalmaması şərtilə. İnanırsınızmı? Yəni ki o formada şəhidlərimiz daşınırdı və xüsusi hörmətlə, izzətlə, yəni o şəhidimizi götürəndə belə o əskərlər, yəni ki, bir şəhidi 4-5 əskər götürə biləcəksə belə o cəsarət özümüzdə tapmırdıq. Ham o şəhiddən götürürdü ki, o şəhid oldu. O ən yüksək zirviyə çatdı. Uca Allahın niyyətidir, o müjdələdiyi ən yüksək zirvənin sahibi odur. Biz isə onun nəşinin qabağında belə acizik. O şəhidlərin nəşlərini biz toplayırdıq və aparırdıq ümumi bir yerə. Və oradan da hamısı təşkil olmuşdu, xüsusi xidmət idi. Oradan da Füzuli məscidinə göndərilirdi. Orada da hamısı yuyulurdu, yüksək səviyyədə kəfənlənirdi və yaxınlarına çağırılırdı, təqdim olurdu. Tanımayan adamlar üçün isə təbii ki, onlarda da müəyyən tanıma izləri və hətta lazım gələrsə, hətta mən bilən artıq genetik analizləri də ehtiyac duyulacaq cəsədlərimiz var idi orada. Çünki elə cəsədlər olurdu ki, mərmi, məsələn, bizdə ikinci taburun Minatan batareyasının kombatının üstündə düşmüşdü mərmi yot yəni. Yəni orada təbii ki, elə bir vəziyyətdə artıq cəsəddən onun tam olmasına söhbət gedir. Yəni, çox acınacaqlı bir müharibə idi, amma yenə deyirəm, sonluq qürur verici və şərəflə oldu. Çox şükür. Yəlsini tapmamış o düşmən, azğın düşmənin leşlərinin üfunətindən orada durmaq olmurdu. Ta gəlib qırmızı xaç cəmiyyəti onların o leşini oradan toplayana kimi. Leşlərinin də arxasına gəlmirdilər, bilinmirdilər kimdir, nədir, hansı dövlətdən tutub gətiriblər, nə məqsəddən gəliblər, nə amaçdan gəliblər belə. Bəli, biz şəhidlərimizin orada yüksək səviyyəli zirvəyə çatdığına bu dünyanın, yəni fani dünyanın bu görüşlərindən də şahid olduq ona. Amputasiya da olurdu da. Əli, təbii ki. Yəni, orada bax, o yaralılar, bax, nə hisslər keçirirdi, yəni, ağrı-ağrı hiss edirdi və yenidən döyüş artırmaqdı. Bizim bax, dəfələrlə yaralı xəstəmiz olub, sarımış, sarınıb xəstə və xəstə sarğıdan sonra məndə nə var ki, mən döyüşə qayıtmalıyam, yoldaşlarım yanına qayıtmalıyam. Bu əskərlərimiz demək olar ki, adi bir haldır. Azərbaycan əskərində bu adi bir haldır. Yəni, balaca bir zədələnmələ heç biri döyüşdən çıxmadılar. Yəni, xırda bir mərmi qəlpə zədələnməsimi, xırda bir güllə yarasından mı getmək? Yəni ki, təbii ki, biz onları döyüş meydanına buraxılması imkansız bir şeydir. Biz onların hamısını təxliyə edirdik, amma bizim əskərlərimizdə bu şücaət var idi. Amputasiya olunmuş ətrafların amputasiyası bizə çox rast gəlindi orada. Bəli, biz tibb xidmətdə elə ona görə oradaydıq da. Demək olar ki, yüksək səviyyəli bizim həkim briqadalarımız orada xidmət göstərdi. Siz təsəvvür eləyəsiniz, biz cərrahlar, anestezioloq, reanimatoloqlar orada xidmət göstərdilər. Bölgənin, döyüş gedən sahənin özündə. Yəni, travma almış xəstə həmən müasir səviyyəli jüqutlarla qanaxma saxlanılırdı. İlkin olaraq narkotik ağır kəsicilər vurulurdu. Hətta elə bir şərait yaradılmışdı ki, bizdə həmin o dağlarda, həmin o meşələrdə biz o xəstələrə invaziv metodla da sistemlər yeridə bilirdik, sistemlərdə və sonra isə təxliyəsini normal təşkil edə bilirdik. Təbii ki, çətinliklər var idi. Yol uzaq idi, 8 saatlıq yol idi. Daş altından meş dağlara düşənə kimi. Amma sizə bir dənə qürur verici bir şey də deyə bilərəm ki, yolda təxliyədə biz bir dənə də olsun xəstə, bizim hərbi hissədən danışıram, təxliyədə bir dənə də olsun hərbi qulluqçu itirməmişik. Yəni təxliyə olunan vaxtı hamısını sağ salamat gətirib təbibə təhvil vermişik. Döyüş vaxtı yaralı əsgərlər gəlirdi sizə, açıq sizin o vaxtı, kamp yaratmışlar da,
oraya gələn əsgərlərdə bax döyüş ruhu əsər idi. Bəs mən onu demək istəyirəm qardaş, biz müddət burdan gedəndə təlimə göndərildik. Təlim keçəndə, yəni əsgər bir yerdə rahat durmur, etiraz edirlər. Hərbi isə komandirinin yanına əsgərlər etiraza gedirdilər ki, biz buraya niyə gəlmişik, bizi niyə göndərmirsiniz? Biz niyə getmiriyoruz xəttə, biz niyə buradayıq? Axırda hərbi isə komandiri briqadanın yerində çıxdı, çıxış edir. Siyavuş Mustafayev idi, bizim çox yüksək səviyyəli hərbi komandirlərimiz var idi, Qaraca rəisimiz Asif Farazov var idi. Onlar çox təcrübəli komandirlər, komandanlar idi. Onlar müraciət edirlər ki, oğullar, hamımız lazım olanda cavalımızın yeri gedəcək. Yəni bizim dövlətimiz buna çağırıb. Vətən buna çağırıb. Elə mən bu dəqiqə getmək istəyirəm, bu dəqiqə döyüşə göndərən o şücaət bizim əsgərlərdə elə çağırılan gündən var idi, qardaş. Çağırılan gündən olub. Mətanətimizi onlarda gördük.